Ermənistanın dinc sakinləri qətlə yetirməsinə hələ də beynəlxalq hüquqi qiymət verilməyib. Bu barədə Ombudsman Səbinə Əliyevanın Ermənistan Silahlı Qüvvələrinin Gəncə şəhərini ağır artilleriya qurğularından atəşə tutması nəticəsində insan tələfatı və dağıntıların baş verməsinin dönümü ilə bağlı bəyanatında deyilir. Bildirilir ki, beynəlxalq təşkilatlara ünvanlanan etiraz bəyanatlarında və fakt araşdırıcı missiya hesabatlarında təkzib olunmaz sübutlar əks olunub. Buna baxmayaraq, hərbi əməliyyatlar zamanı törədilmiş bu kimi insan hüquq və azadlıqlarının kütləvi şəkildə pozulması faktlarına beynəlxalq hüquqi qiymət verilməyib. Beynəlxalq humanitar hüququn norma və prinsiplərinin Ermənistan tərəfindən köpüt şəkildə pozulması faktlarına beynəlxalq hüquqi qiymətin verilməsinə və bu cinayət əməllərinə görə məsuliyyət daşıyan Ermənistan hərbi siyasi rəhbərliyinə qarşı müvafiq cəza tədbirlərinin görülməsinə çağırıram deyə bəyanatda qeyd olunub.